Həqiqətən də kimsə belə təsəvvür etsə ki, Türkiyə birləşsək, ağ günə çıxacaq. Bunu düşünən çox yanlış düşünür və çox saf insandır. Acı da olsa bu sözümü deyəcəm. Torpaqlarını itirdikdən sonra Bakı və ətraf rayonlara üz tutmuş həmvətənlərimizə Yeraz, Kəlbəcər, Ayrım, Qaçqın, Tuşqa, Qıcı daha nə böyük təhqir dolu ad verənlər elə bilirlər Türkiyə ilə birləşsələr bu təhqiri özlərinə qarşı görməyəcəkmi? Əlbəttə görəcək. Yola gedəcəklərmi bir yerdə? Əlbəttə xeyr. Türkiyənin özündə sən AK Partilisən, sən Kürdsən, sən solçu ya sağçı, sən Vahabi, Ələvi, Sünni, yaşayasən deyib bir-birlərinə qarşı ayrı seçkilik etmirlərmi? Vaxtı ilə Suriyalılar bizim qardaşımızdır deyib onlara qapı açanlar, indi rədd olsun Suriyalılar, getsinlər öz ölkələrinə deyir. İndi deyəcəksiniz ki, Suriyalılar Türkiyədə öz başınalıq edib, ona görə də elə Türkiyədən çıxsalar yaxşıdır. İnanın, Türkiyədə elə türklərin özü Suriyalılara qarşı sərt mövqe ortaya qoydular. Qadınlarını əxlaqsız yuvalarında, kişilərini isə kölə kimi çalışdırdılar. Türkiyədən Azərbaycan haqqında hər 10 xəbərdən 5-i bundan ibarətdir ki, hansısa əxlaqsız yuvalarına baskın edildi və oradan Azəri qadınlar çıxdı. Türkiyə belə ədalətli dövlətdirsə, niyə sizin sevdiyiniz Mübariz Mənsimovu Azərbaycan sifarişi ilə həbs etdirdi? Nəysə, indi isə gəlin görək biz Türkiyə birləşsək, ağ günə mi çıxacaq? Türkiyə xalqı öz durumundan razıdırmı? Ülkədə haqsızlıq, adaletsizlik, hukuksuzluq tavan yapmış. Türkiyədə gənclərin %76-sı ölkəni tərk etmək istəyir. Hər iki cavandan biri özünü bədbəxt hiss edir. Yeditəpə Universitetinin 18-29 yaş qrupu arasında apardığı bir araşdırmaya görə gənclərin borclu, narahat və gələcək barədə qayğılı olduqları görüldü. Sorğunun nəticələri TV5 kanalında yayımlanan Kulis Ankara proqramında yayımlandı. Gənclərə xoşbəxtsinizmi şəklində verilən suala yalnız sorğuda iştirak edənlərin 18%-i müsbət cavab verdi. Gənclərin siqaret, alkohol və narkotik kimi pis vərdişləri qurşanmasının səbəbi nədir? Şəklində verilən suala isə 62% insan ətraf mühit deyə cavab verdi. Sorğuda iştirak edənlərin 8%-i heç bir inanca sahib olmadığını bildirdi. İnancılı qismə inancınız əməllərinizdə öz təsirini göstərirmi? Şəklində verilən suala isə 70% bəzən cavabını verdi. Namaz qılırsınızmı? Bu suala verilən cavab çox maraqlıdır. Həftədə bir dəfə, cümə günü. Və bu cavabı verənlər sorğuda iştirak edən inancıların 40%-ni təşkil edir. Xaricə getmək istəyən gənclərin böyük bir qismi öz ölkəmizdə şərait olsa xaricə getmərik deyir. Sizcə Türkiyədə işə qəbul olmaq üçün lazım olan əsas şərt nədir? İşə ləyaqət yoxsa tapşırıq? 77% insan Türkiyədə işə qəbulun tapşırıq əsasında olduğu fikrindədir. İşin ən ağır tərəfi isə budur. 86% gənc borc içindədir. Artıq şərhə ehtiyac yoxdur.